O, Rusiya həbsxanalarının əzabını görür. Ora çox pis yer. Ora axşama kimi saldat kimi təpik görürsən. Bir dəqiqə boş vaxtın ola bilməz. O, həbsdə olduğu müddətdə öz valideynlərini də itirib. Yasında iştirak edirlər, ölümdür də bu. Mənsiz götürdülər. O, qürbət həbsxanadakı dəhşətləri unuda bilmir. Mən orada qalsam, bəlkə də məhv olmuşdum. Məhkum Oqtay Quliyevin həbsxana hekayəsi. Rezonansın bugünkü anti qəhrəmanı Oqtay Quliyevdir. O uzun illər Rusiyada yaşayıb, elə orada da həbs olunub. Qürbət həbsxananın əzabını görəndən sonra Azərbaycana ekstradisiya olunub. Gəlin onun həyat və həbsxana hekayəsi ilə yaxından tanış olaq. Mən Quliyev Oqtay Vəlioğlu 1958-ci il təvəllüd Bərdə rayonu Soğumədirə kəndində anadan olmuşam. 1990-cı ildə Ağdam istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Uzun illər Rusiyada yaşayan Oqtay müxtəlif sahələrdə işləyib. 20 il yaşayandan sonra həbs olunub. 92-ci ildə mən Aləmlə birlikdə Rus Federasiyasının Kemerov vilayətinin Prokopyev şəhərinə getmişəm. 20 il orada yaşamışam. 20 il yaşadıqdan sonra orada həbs olunmuşam. Məni oradan Novokuznetsk şəhərinə göndəriblər, Omsk şəhərinə göndəriblər. Orada Omsk şəhərində 2 il yarım qaldıqdan sonra vətənə qaytarıblar. O, narkotik maddələrin qurbanıdır. Oqtayın dediyinə görə, onun həbs olunması əvvəlcədən planlaşdırılıb. Narkotik maddənin kimdən alıb kimə verməsi video çəkilişlər vasitəsilə sübuta yetirilib. Orada biz meşə işi ilə məşğul olduq. Meşə aksionerinin obşistı var, Sibir Les, Sibir meşəsinin qırıldı, orada şaxtalara təhvil verildik. Mənim həbs olunmağım böyük adamlarla söhbətimiz düşdü. 10 il müddətində həbs cəzasına məhkum olundum. Vətənə qayıtdım. Vətənə qayıdanda bir il ağırlar məhkəməsi bir il götürdü. 9 il həbs cəzam qaldı. Onun 5 ilini oturmuşam, 4 ilim durur. Haradasa 45 qram narkotik maddə idi, heroin. O həbsdə idi, bayisi gəldi, bayisinin döşünə kamera qoyulmuş. Mən mənə xahiş elədi ki, gedərsən, adam var, Musaddır. Ondan götürüb bacıma verərsən, o gedə bilmir. Məndə maşını vardı, getdim, götürdüm, gəldim, kameraya çəkmişdilər döşündə, Cəllabatda idi, zabit aldım. Oqtayın iddia elədiyinə görə, onun həbsinin əsas səbəbi başqa amillə bağlıdır. Onun həyətyanı sahəsində təsadüfən kömür yatağı aşkar edilib və həmən yeri ondan almaq istəyiblər. Oqtay da buna razı olmayıb. Orada qonşumuz vardı, qoca arvad idi. Onun həyətyanı torpaq verirlərdi sahələrdən. Oradan xahiş elədi ki, mən ölürəm, mənim torpağım var, oğlum da mənə atıb yedib, onu götürüm. Mən də aldım, ekskvatorla oğlum restoran titirmək istəyirdi. Qazandı, o ekskvator ki, yürə-yürə gəldi ki, bəs bura kömürdü. Mən də hasara aldı oranı, mən də ona dedim ki, heç kəsə demədi, hələ lazımdır. O da getdi, dedi, orada getdi, çatdı onları, onlar da gördüm, 4 nəfər gəldilər. Əvvəlcən dedi ki, istəsək də alacaq, istəməsək də, boşuna. Mən də vermədim, ondan sonra birinci dəfə tutdular, silah atdılar üstündə. Moskvadan advokat gətdi, silahı tələb elədi ki, göstərin də bu tutulduğusu, maket göstərdi.
Ondan sonra bir dəfə də elə belə yenə də qadın şəhərizad belə turladılar, yenə gəldilər, subuta yetirənmədilər. Üçüncü dəfə bu tutuldu. Mənə ehtiyac duyulurdu. Bəzi adamlar özünü duruya çıxartmaq istəyir, amma elə bu, burada mənim yanımda orada olan uşaqlar da var. Onlar hamısı bilir ki, mənə təmiz hər şeyimi aldılar əlim. Kömür yatağını ələ keçirmək istəyənlər uzun müddət Oqtayı izləyib və nəhayət onun kriminal aləmlə əlaqəsi aşkar olunub. Elə bu yolla da onun həbsinə hazırlıq görülüb. Bu quruma işidir də, o məni tutmaqdan sonra çalışırdılar ki, məni tutarlar, o torpağı ələ keçirdilər. Məni onunla mən tez-tez telefon əlaqəsi danışırdım, onu da mənim telefonuma qulaq asırlar. İşte görürlər ki, münasibətdə çox yaxınam, ona görə də ona xahiş edirlər ki, onu deyinən belə bir şey eləsin, xahiş elə, gətirəndə biz tutaq. Bir səhv hərəkətin ucbatından həbs olunan Oqtay uzun müddət Rusiya həbsxanalarının əzabını görüb. Söhbət zamanı ondan Rusiyadakı həbsxanalarla Azərbaycandakı həbsxanaların fərqini də soruşdu. Ora çox pis yer. Ora axşama kimi saldat kimi təpik deyirsən. Bir dəqiqə boş vaxtın ola bilmir. Bazar günləri 6-cı gün klubu aparırlar. Klubda ancaq o sovet dövrünün kinoları var, tikintidən ondan qoyurlar 4 saat. Skamekada elə də qurulub ki, indi burada baxsan, burada kreslolar və çox rahatdır. Axşama kimi otur. Sən torpaq güclü olur. Deyir, o bir bayatı var, deyir, əzizim vətən yaxşı, əkətən yaxşı, geyməyə əkətən yaxşı. Gəzməyə qürbət edirlər, ölməyə vətən yaxşı. Əlbəttə ki, vətən yaxşıdır, gözəldir. Orada Brennan oranı, elə belə fərqi, çox böyük fərqi var bizim həbsxanalarla. Orada çox incidirlər. Burada gözəldir, buranın içiləri də gözəldir, hər bir şey gözəldir. Heç kəs sənin xətirinə dəyinir. Əgər sən qanundan qırağa çıxmasan, heç kəs sənin xətirinə dəyinir. Hamısı doğma balası kimi görüşür, oğul kimi görüşür. Məsələn, mənim oğlum yerindədir. Mən onlar madəndə, mən onları həmişə can qadan qalın deyir. Kimsə həmişə oğlum yoxdur. Onlar özlərində incitmirlər. Özün yeriyən atatalar misal var, özünə qamçı vurdurmaz. Özünü düzgün apar, təhqir olunmur. Məsəl üçün, yanına gələn olur, görüşdə, sənin, məsəl üçün, uzun görüş. Gəlirdilər yanına, yediyini yeyirdi, qalanın, elə bir yoldaşın, ya oğlun gəlibsə yanına, qalanın qaytarıb evə göndərdilər. Zona bıraxmırdılar, ancaq cibinə pul qoya bilməzdim. Ancaq şota vurub, şotuna göndərdilər, oranın maqazinin şotuna. Orada girirdi maqazinə, kartanı çıxardırdılar, məsəl üçün, nə almalısan alırdın, o da ki, 500 nəfər sağa o kirət çatmırdı, ev yeməyi bıraxmırdılar. Onların da yeməkləri bizim yeməklərindən, burada, məsəl üçün, bizim stalovalarda, burada yeməkxanada gözəl yemək verirlər. Çox gözəl, orankinlə elə bir tutandayı, bərabər tutandayı, elə bir burada ev yeməkləri. Söhbət boyu Oqtay yenə məhkumluq həyatı yaşadığı Rusiya həbsxanalarını xatırladı. Dedi ki, orada qalsaydım, məhv olardım. Hər gün təpik döyə-döyə oxuduğu Katyuşa mahnısı gecə yatanda da yuxusuna girir. Mən orada qalsam, bəlkə də məhv olmuşdum. Saat 8-də başlayır, düz axşama kimi Katyuşa mahnısı oxuyursan, təpik döyürsən, saldat kimi. Qabaqdan da elə, məsəl üçün, İkilərdən biri gələndə gərək durasan, zırasçı qıracdanı nəkəmin. Ondan sonra, o keçib gedəndən sonra şeydir, pey verir gəmək, nə bilim, dərs keçmək. Axşama kimi boş qoymurlar adamlara. Axşamadan təpik deyirsən. Stalovya gedirsən, svitoporla gedirsən. Qırmızı ışıq yanır, dayanır dərslər. Yaşıl yanandı, kərdəki çıxır, çöldə sən girirsən içəri. Qasitariyalı
Orada koymurlar. Şeydi, tahtadan avtomat verirler adamın eline. Başlıyordu da orada tahta avtomatla balaca uşaqlar oynaşmıyor. Bak hele özleri şeyde dururlar yukarıda. Bakırlar. Sen de tahta avtomatlarla atışırsan güya muharibi o 45. yılın paltarını giyindirirler. Süründürürler. Böyle de akşama gibi. Ata mindirirler. Bu kazak paltarı giyip. Biri bayrak götürür. Tahtadan da onu atılanlar bağlayırlar. Benim. Ne başlarına rağmen oynasın. Aile uzaklarda uşaqlar için darıxıram. Yoxsa de vətəndir, de torpaqdır. Əlbəttə ki özümü sərbəst hiss edirəm. Oradakı kişi istəyəm. Məsəl üçün 3000 nəfər idi orada. 3000 nəfərin 15 nəfər Azərbaycanlı var idi. Hər dəstiyə 2 nəfər, 1 nəfər düşürdü. Qərib el, qərib adamlar. Sən ona sən dediyini bəzən eşitmirlər, saymırlar. Oktay'ın ailesi Rusya'da yaşadığından onun yanına kimlerin gelip gitmesiyle maraqlandı. Orada hayat yoldaşım gelirdi, kardeşim gelirdi, oğlum gelirdi. 4 aydan bir uzun görüştü. 2 aydan bir de öyle böyle şişenin arkasından danıştı. Telefon vasıtasıyla. Məhkum üçün ən əzablı məqamlardan biri qapalı məkanda olan müddətdə öz əzizlərini itirməsidir. Oktayın da ata-anası burada olan da rəhmətə gedib. Mən bir şeydim belədir. Türmədir. Hə, belə darıxacam, belə əzizlərim üçün mən heç vaxtı elə şeyə yaxın getmədim. Heç kim olmaz. Əlbəttə ki, kimlərlə tərə yaşayacaq, balalarımla tərə yaşayırsan, o da qalsın qıraqda, sən də burada tək-tənha qal. Bir axşam evə getməyəndə görsən nə tərə, nə rahat olur. Mən 5 il, 10 il getməyəm, heç kəsi görmürəm. Atam, heç atamı görmürəm, atam rəhmətə getdi. Anam rəhmətə, qardaşım rəhmətə getdi, heç bir yasında iştirak edəyəm, ölümdür, bu. Mənsiz götürdülər. Tabi bir oğul ki, ananı axırıncı yola salmayın, da nədir ki bu? Rusiya və Azərbaycan həbsxanalarında məhkumluq həyatı yaşayan Oktaya bu müddətdə ən çox nə aydın olub? Çox şey mənə aydın oldu. Ki burada, məsəl üçün, insan çalışa bura düşməkdə mən arzu edirəm, hamıya arzu edirəm ki, bura düşməsin. Düşmənimə də arzu edəmirəm. Çünki eldən, öz əzizlərindən ayrılmaq, ayrılan kim zərbə yoxdur da, o cürə zərbə yoxdur. Ən ağır zərbədir ki, sənin doğmalarından ayrı düşsün. Mən indi başa düşdüm ki, ailədən aralı yaşamaq həqiqətən də çətindir, pisdir. Uşaq vaxtından şeir yazan Oktay, həbsxananın bu dar məkanında rəssamlıqla məşğul olur. Yox, burada türməyə düşəndən sonra öyrənmişəm. Orada kitab gətirdim, rəsmi kitab var. O kitab öyrədir, nə cür çəkmək lazımdır rəsmiləri. İnsanın proporsiyaları var, yarısı, ölçüləri var hamısının. Ondan başladım, ondan da öyrəndim. Orada rəssam sexində işləyirdi. Ondan sənə sifariş verilsəydi, azadlığın şəklini necə çəkərdin deyə soruşdum. Orada günəşi çəkərdim, göğərçin çəkərdim, bir də yaşıl bağları çəkərdim. Bu da Oktay Quliyevin həbsxana hekayəsi. O, Rusiya həbsxanalarının əzabını görəndən bir müddət sonra Azərbaycana ekstradisiya olunub.
Narkotik maddelerin qurbanı olan bu məhkum həbsdə olduğu müddətdə öz valideynlərini də itirib. Oktay indi elədiyi bəd əməldən çox peşmandır. Son peşmançılığın fayda vermədiyini yəqin ki ondan yaxşı bilən olmaz. Rezonans göstərdi. Allah göstərməsin. Bariz Əsgərovun telelahiyyəsi.